Salam, hər vaxtınız xeyir olsun dəyərli kanal izləyicilər. Bu gün Biləcərdə, Biləcərin gözəl bir yerində belə bir gözəl kürsülü 3 otaq tam təmirli evimiz çıxdı satışa. Evimizin yerləşmə yeri Biləcərin yaxşı yerindədir. Dəyərli izləyicilər, 91-92 yolundadır, 170-in. 3 otaqdan ibarətdir. Tam təmirli, rahatçılıqla bir maşın daxil ola bilir. Evimizin qaz, su, işıq, kanalizasiya sistemi var. Sənəd bələdiyyədə dəyərli izləyicilər. Üstü paketdir. Daxil olan kürsülüdür. Buradan isə daxil olacağım evimizin həyət yanı sahəsindən tanış eləyəcəm. Gördüyünüz kimi evimizin sənədi bələdiyyədə dəyərli izləyicilərimiz. Evimizin yan hissəsi rahatçılıqla evin yan hissəsinə keçmək mümkündür. Arxasına gördüyünüz padvalı rahat şəkildə zirzəmisi var. Həyət yanı sahəsinə bir maşın rahatlıqla daxil ola bilir. Gördüyünüz kimi dəyərli izləyicilər. Evimizin qiyməti 75 min manatdır. Real müştəriyə endirim olunacaq. Ev sahibi tərəfindən yüngül endirim olunacaq. Evimizdə raşotkası, interneti hamısı var. Kanalizasiya, qaz, su, işıq dövlətində hamısı sayğaclar qoyulub. Buradan isə daxil olacağım evimizin kürsüsü ilə sizləri tanış eləyəcəm. Gördüyünüz kimi dəyərli izləyicilərimiz. Burada daxil olduqca evimizin dəhlizi ilə sizləri tanış eləyəcəm. 3 otaqdan ibarət, tam təmirli bir evdir. Burada isə sizi tanış eləyəcəm dəyərli izləyicilər. Evimizin qonaq otağı ilə. Hardasa qonaq otağının kvadraturu 6-nın 4-ədir, 24 kvadrat, internet, Wi-Fi, bütün hamısı hazır dolu bir evdir. Qoşadaş, kürsülü, kəməri, betonu hamısı qaydasında dəyərli izləyicilərimiz. Buradan isə yenə daxil olacağım evimizin digər yataq otağı ilə sizləri tanış eləyəcəm. Bura isə evimizin geniş bir spalni otağıdır. Onlar hardasa kvadratı 4-ün 4-ə. Kombi sistemində kimi var, raşotkasında kimi var. Tam ideal bir evdir. Evimizin qiyməti 75 min manatdır. Real müştəriyə yüngül ev sahibi tərəfindən endirim olunacaq. 3 otaqdan ibarətdir evimiz. Burası evimizin digər yataq otağıdır. Bu da olar 4-ün 4-ə. Qoşadaşdır. Kürsülüdür. Sənəti bələdiyyədir dəyərli izləyicilərimiz. Tam ideal bir evdir. Kim alsa Allah xeyir versin, rahatçılıqla köçüb yaşaya biləcək. Sənət bələdiyyə, qaz, su, işıq sayğacları hamısı mövcuddur. Hal-hazırda yaşayış var evdə. Tam təmirli bir evdir. Gördüyünüz kimi sizləri tanış edəcəm evimizin mətbəxi ilə. Bax, gördüyünüz kimi bura evimizin mətbəxidir. Mətbəx mebeli qalacaq. Səliqəli bir evdir. Özü üçün inşa olunub. Evimiz yenə də qeyd edirəm, kürsülüdür, qoşadaş, kəmər, beton hamısı qaydasındadır. Diqqətlə baxın izləyicilərimiz. Kimin maraqlansa, əlaqə nömrəmiz 070 321 12 12-dir. Bizə zəng vursun, ev haqqında geniş, ətraflı məlumat verək. Burada isə sizləri tanış edəcəm evimizin sanitar qovşağı ilə. Bax, burada isə bura evimizin sanitar qovşağıdır. Hal-hazırda işlək vəziyyətdədir. İsti soğuk su var, şkulkasına kimi hal-hazırda var. Qeyd elədiyim kimi 3 otaqdan ibarətdir. Yerləşmə yeri çox super bir yerdədir. Nəmişlik olan ərazi deyil. Tam təmirli bir evdir. Gördüyünüz kimi tavan hündürlüyü də 3,10-dur. Əlaqə nömrəmiz 070 321 12 12-dir. Zəng vurun, ev haqqında geniş, ətraflı məlumat verək. Sizin də satışda əmlakınız varsa bizlərə müraciət eləyin. Əmlakınızın satışına kömək eləyək dəyərli izləyicilərimiz. Sağ olun, sağ olun.